Türkiye Böyük Millet Meclisi'nin sədri Mustafa Şentop'un və Pakistan İslam Respublikası Milli Asambleyasının sədri Əsəd Qeysərin başçılıq etdikləri nümayəndə heyətləri iyulun 26-sında ölkəmizə səfərə gəliblər. Üç ölkənin parlament sədrləri Mustafa Şentop, Sahibə Qafarova, Əsəd Qeysəri arasında birinci üç tərəfli toplantı keçirilib. Toplantının yekun sənədi olaraq Bakı bəyannaməsi imzalanıb. Milli Məclisin sədri Sahibə Qafarova bildirib ki, bu sənəd ölkələrimiz arasında strateji əlaqələrin möhkəmlənməsinə öz töhfəsini verəcək.